Bəzi fotolar var ki, yadda qalan olub, tarix səhifələrində mühüm yer tutub. Bununla yanaşı, müasir dövrdə sosial şəbəkələrdə uzun müddət aktual olan fotoları qeyd etmək yerinə düşər. Bunlardan biri də məşhur blogerlər Murad Osman və Natalya Zakarova tərəfindən yaradılan məşhur Follow Me, yəni məni təqib et şəklidir. Cütlük tərəfindən ilk belə foto 2011-ci ildə Barcelona'da səyahətdə olan zaman çəkilir. Müsahibələrində Murad Osman qeyd edir ki, hər zaman səyahət etdiyi şəhərdə çoxlu şəkillər lentə alır. İspaniyada da olarkən növbəti fotonu çəkməyə hazırlaşır. Elə bu vaxt Natalya əlindən tutaraq onu özünə sarı çəkir. Sanki nə isə göstərmək istəyir. Elə bu zaman məşhur silsilənin ilk fotosu yaranır. Artıq 10 ilə yaxındır ki, cütlük dünyanın əksər ölkələrində bir-birindən maraqlı şəkillər lentə alır. Eyni zamanda follow me, yəni məni təqib et, demək olar ki, dünyanın hər yerində çəkilən sevgi hekayələrinin, səyahət fotolarının ən sevimli rakuslarından biridir. Digər dünya şəhərləri yanaşı cütlük Bakıda da silsiləyə aid müxtəlif fotolar ərsəyə gətirib. Bəhram Nəcəfquluzadə, Səhər çağırır.